Park sinemaya yeni dizici filmi gəlib. Roma Şahzadəsi. Uşaqlarınızı mütləq aparın, baxsınlar. Müqəddəs kitabımızda vədə olunmuş şəxsdən çox söz açılıb. Git vədə olunmuş və ədaləti aləmdə bərpa edəcək şəxsin dünyaya gəlişini bütün insanlara müjdə ver. Onların arasında Məlikə adlı bir iffətli qız var. Heç kimə satılmağa razı olmayacaq. Mənim məktubumu ona ver. Sənlə gəlməyə razılıq verəcək. Daha sonra etiramla gizli yolla bura gətir. Məlikə xanım, mən sizə müraciət edirəm. Siz də and içirsinizmi ki, cənab Kraytusdan heç vaxt ayrılmayıb, ömrünüzün sonuna dək onun yanında olacaqsınız. And içmək. Xanım, üçüncü dəfə soruşuram. Siz də and içirsinizmi ki, cənab Kraytusdan heç vaxt ayrılmayacaqsınız. Ömrünüzün sonuna dək onun yanında olacaqsınız. İçeri gel kızım. Geleceği hayat yoldaşının anası. İki dünya hanımı bizim konağımızdır. Salam olsun hanıma. Allah'ın sonsuz salamı olsun senin üzerine kızım. Kulağa sın. Toy merasimi bitene kadar krala hiç ne demeyin. Başa düştünüz beni. Maria bura. Biz de Esmeri. Hülya Hazret mətbəxə nəzarətə gələcək. Ateş! Bütün uşaqları məsləhət görürük, gəl baxsınlar Roma Şahzadəsi filminə. 12-ci imama aiddir. Çox maraqlı idi. Çox maraqlı mut filmi idi. Bütün valideynlərə məsləhət görürəm ki, gəlsin baxsın. Roma Şahzadəsi adı. Çox maraqlı idi. 12-ci imama anasına aid idi.